You came to me in that hour of need, when I was so lost, so lonely. You came to me, took my breath away, showed me the right way, the way to lead. Canım feda olsun sana ya Amir el-Mü'minin, soruşurdu ki oğlu İmam Həsəndən, oğlum Ramazan ayından nə qədər qalıb? Hər gün soruşurdu, gözləyirdi bu gecəni. Qızı deyir, iftar açdı, nə qəribə haldaydı atam. Hey çıxırdı göylərə, ulduzlara baxırdı, inna lillah və inna iləyhi raciun. And olsun Allaha mənə yalan deyilməyib. Vədə vaxtı gəlib çatdı. Çox qısa danışıram. Müxtəsər deyir, az iftar elədi. Səhər vaxtı çıxdı evdən getməyə. Deyir, gördüm əbası qapıya ilişdi. Daş, divar saxlayır onu. Quşlar hücum elədi, qazlar. Dedi, qızım, bunları burax, azad elə. Ya, diqqətli bax bunlara. Gəldi məscidə, öz qatilini yuxudan oyatdı. Dedi, dur ayağa, bu yatış şeytanın yatışıdır. Qalxdı, azam verdi. Danışmıram, bilirsiniz hamımız. Gəldi, diyandı namaza. Alnına zərbə dəyəndi, hamı eşitdi. Fustu və Rəbbil Kəbə əlinin son cümlələridir. And olsun Kəbənin Rəbbinə qurtuldum, nicat tapdım. Deyir, mələklərin fəryadı ucaldı. Allahın Peyğəmbərinin vəsisini öldürdülər. Ədalət sütunu çöşdü. Göylərdə nalə səsi, küfə qəmə batdı. Hər evdən nalə səsi ucalır. İmam Həsən, İmam Hüseyn qaça-qaça gəldi. Va əbəta, atacan. Gəldi, gördü İmam Həsəni, dedi, kaş ölərdim səni. İmam Həsən dedi, bu vəziyyətdə görməzdim ata. Allahın şiri uzanıb, Allahın aslanı uzanıb yerdə. Kilimin arasına qoydular, aparırlar qatilinin yanından keçəndə dedi, saxlayın. Baxdı ona, dedi, məni niyə vurdun? Mən sənə pis imam olmuşam, mən sənə mehriban imam deyildim. Bəzi yerlərdə görmüşəm, dedi, qoyun yerə məni Zeynəb bu halda görməsin. Bilməyəm, Kərbəlada xanım Zeynəbi görsəydi, nə hala düşərdi. O vaxt ki, Zeynəb gəlir, görür, qardaşının başını bədəndən ayrılırlar. Əl-əl-əsəlam dözmür, deyir, alnımın yarasını qızım görməsin, məni qoyun yerə. Gəldi, deyir, torpağı qoydular yarasına. Dedi, öz-özünə dedi, ey Əli, hazır ol torpağa qonaq olmağa. Əllərin göstərdi. Dedi, baxın, Xeybərin qalalarını uçurdan, dağdan əllərdi. Görün, necə yanıma düşüb. Ölümü ilə moiz eləyir. Əsbəq deyirdi, yanmışdıq. Birdən evdən ağlamaq səsi gəlirdi. Biz də ağlayırdıq. İmam Həsən ağa çıxdı, dedi ki, gedin evvizə. Hamı getdi, deyir, mən qaldım. Neçə dəfə çıxdı, dedim, ağa qurban olun, bir dəfə də ağanı görmək istəyirəm. Axırıncı dəfə. Mənim ayağım getmir, dizim bükülür, gedə bilmirəm. Dedi, qoy deyim özünə. Əsbəq məhrəm adam idi. Deyən kimi, ağa dedi, gəl. Xoş halına gəldi. Deyir, amma gəldim, elə bir vəziyyətdə gördüm. Alnına sarı dəsmal bağlayıblar. Üzünün sarısı ilə dəsmalın sarısı seçilmir. Deyir, dizim büküldü, düşdü yerə. Ağladım, dedim, ya Əmir əl-Möminin, atam anam sənə fədə olsun. Kəş səni belə halda görməzdim. Deyir, gözün açdı, dedi, əsbəq, ağlama, and olsun Allaha cənnətə gedirəm. Peyğəmbərlər gəlib məni qarşılamağa, mələklər gəlib. Dirdim, ağa, bilirəm, şübhəm yoxdur, öz günümüzü ağlayıram. Deyir, qapı döyüldü, İmam Həsən ağa çıxdı. Qapını açdı, gördü, körpə-körpə uşaqlar əlində süd qabları dayanıblar. Dedi, ağa, biz küfənin yetim uşaqlarıyıq. Heç bilmirdik bizə gecə yemək gətirən kim imiş. Bu gecə gözümüz çox yolda qaldı, gördük gəlmədi adam. Sonra eşitdi ki, Əmirülmümini zərbət deyiblər, vurublar. Bildiyi hər gecə yemək gətirən oymuş. İndi gətirmişik, biz də əvəzində süt gətirmişik. Eşitmişik, zəhərli qılıncla vururlar. شده پر امید شب وصالم رسید شب شب مراده انقدر نکن گریه دختر
دخترم من، عشق شوق تو چشمای تر من، انقدر نکن گریه دخترم من، عشق شوق تو چشمای تر من. فاطمه میاد دنبال من، خبر داره از حال من، امشب میاد به استقبالم، به انتظارش بیدارم کنار این کوله بارم، درد دلای چندین سالم. فاطمه شب میاد استنبالا به انتظارش